وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلُ اِنَّ الْبَاطِلَ كَانَ زَهُوقًا. Vaxt keçdikçe fitnelerin şiddetlenmesi. Zübeyr ibn Adi radiyallahu anh'dan gelen rivayette Eteyna Enes ibn Malik. Biz Enes ibn Malik'in radiyallahu anh'ın yanına geldik. Feşekavna ileyhi ma yelkavna minel haccac. Ve ona haccacdan, haccac zalim idi. Ondan gördüklerini şikayetlenirler. Ve Enes radiyallahu anh'ı deyir ki isbiru, sabredin. Fe innehu la ye'ti zamanun illa vellezî ba'dahu eşerru min. Çünkü her gelen il evvelki ilden daha şer olacaktır. Hatta telqav rabbakum, Rabbinize kavuşana dek. Semi'tuhu min nebiyyukum sallallahu aleyhi ve sellem. Ve bunu peygamberiniz sallallahu aleyhi ve sellem'den işitmişim. Ve burada Haccac deyildiği zaman bu İbni Yusuf'tu. Es-Sakafi meşhur emirlerden olup yani onun zulmünden şikayetlenirler. فعندما تحدث البدع في بعض الأمة وتتجارى الأهواء بأقوام كما يتجارى الكلب بصاحبه ويتبع غير سبيل المؤمنين ويتنافس على الدنيا فلا بد أن يقع البغي والبأس الشديد في الأمة. Ümmette bid'atler ortaya çıktığı zaman ve hava insanlar arasında yani bid'atler yayıldığı zaman müminlerden gayrisinin yoluna tabi oldukları zaman ve insanlar dünyavi işlerde birbirleriyle ötüştükleri zaman mütlak azgınlık ve ümmette şiddetli musibetler baş verecektir. Fitneler şiddetlenecek ve hayır azalacak ve şer çoğalacaktır. Zübeyr ibn Adir radıyallahu anhu deyir ki biz Enes ibn Malik'in yanına geldik ve o da Peygamber sallallahu aleyhi ve sellem'in sahabelerinden olup ve Haccac'ın zulmünden gördüğümüzü, karşılaştığımızı ona şikayet ettik. Ve o bize dedi ki sabredin. Haccac'ın zulmüne sabredin. Çünkü her gelen vakt yani il evvelki ilden daha şer olacaktır. E yapkal hayru fi nuksan ve şerru fi ziyadin ila yevmil kıyame. Yani hayır azalmakta devam edecek ve şer ise çoğalmakta devam edecektir. Ve sonra deyir ki bunları bu sözü ben Peygamber sallallahu aleyhi ve sellem'den işittim. Ve hadal hadis min mucizatin nebi sallallahu aleyhi ve sellem. Bu hadiste Peygamber sallallahu aleyhi ve sellemin mucizelerinden sayılır. Gelecekte baş verecek şeylerin haber vermesi. Ve verdiği kimi de baş verir, haber verdiği kimi de baş verir. Ve hemçinin İbn-i Zübeyr deyir ki كان عمر فمن بعده إذا أخذ العاصي أقام للناس ونزعوا إمامته. عمر رضي الله عنه ve ondan sonra gelenler asilik eden insanı tuttukları zaman yani insanlar arasında çıkardırdılar ve emmamesini başından emmamesini çıkardırdılar. فَلَمَّا كَانَ زِيَاد دَرَبَ فِي الْجِنَّيَاتِ بِالسِّيَاد. Sonra Ziyad'ın dövründe ise cinayet olan işlerde kamçı ile vurmaya başladı. ثُمَّ زَادَ مُسْعَبْ بْنِ زُبَيْرٍ حَلْقَ اللِّحْيَ. Sonra Musab bin Zübeyr ise deyir ki o sakal kırmağı da elave etti. فلما كان بشر بن مروان سمر كف الجانب مسمار. بشر بن مروان'ın dövründe ise cinayetkarın elini ovucunu mismarla mismarlayardı. فلما قدم الحجاج, Haccac onlardan sonra gelir. Haccac geldiği zaman ise der ki bütün bunların hamısı oyun oyuncaktı. Kılıçla öldürmeye keşti. Ve amma kavlu fe innehu la yati zamanu illa vellezî ba'dahu eşerru minhu hatta telqav rabbakum.
O ki qaldı bu hədisdə keçən. Yəni bu söz, yəni hər gələn il, hər gələn zaman əvvəlkindən daha şər olacaqdır. Yəni bu ümumi mənadadır. Yəni ümumi dünya səviyyəsində şər daha çox olacaqdır. Yəni ola bilər bəzi bölgələr əvvəlki ildən daha xeyirli olsun. Amma bu hədisdə keçən məna ümumidir. Sonra hədəl hədith yənbəğ ən yufəmə alə dov ilə hədithin mütəqəddimə. Yəni bu hədis də əvvəl keçən hədislərin işığında başa düşülməlidir. Mithlə hədithin məhdi və nuzul İsə. Necə ki, Məhdinin hədisləri var, İsa aleyhissalamın nazil olması haqqında hədislər vardır. Və innəhə tədül alə ənə hədəl hədis leysə alə umumihi. Yəni, bu da dəlalət edir ki, bu hədis ümumiliyinə görə deyildir. Bəl huvə minəl amil məxsus. Ümumilin içərisindən xüsusilik də vardır. Fələ yəcuzu ifhamun nəs ənəhu alə umumi fəyəqav fil yəsi ləzi lə yəsıxhə ən yəttəsifə bihil mümin. Yəni, bunu danışaraq insanları, yəni, ümitsizliyə də yönətmək düzgün deyil. Ümumi, yəni, necə, ümumi səviyyədə ola bilər ki, şər çoxalsın. Amma yerlər olacaqdır ki, əvvəlki yerlərdə, əvvəlki illərdən daha xeyirli olsun. Yəni, bu da onu bildirir ki, insan xeyrin yayılmasında çalışmalıdır, ümitsiz olmalı deyildir. Çünki Allah Teala buyurur, İnnehu la yəyəsü min ruhillahi illəl qavmul kafirun. Allahın rəhmətindən yalnız kafir qövmlər, kafir qövmlər ümid üzərlər.